Salam olsun izləyən hər kəsə. Deməli, gəlin bu məsələyə baxaq. Ananın yaşı 32, 3 uşağının yaşları cəmi isə 18-dir. Neçə il sonra ananın yaşı ilə uşaqların yaşlarının cəmi bir-birinə bərabər olacaqdır. Deməli, ananın var, ana 32, birinci, İkinci və üçüncü uşağın yaşları cəmi isə 18-dir. Neçə ildən sonra bunların yaşı bir-birinə bərabər olacaq? Tutaq ki, N ildən sonra. Onda N ildən sonra ananın yaşı olacaq 32 üstə gələk N. Uşaqların hər biri isə N yaş böyüdüyünə görə onların yaşlarının cəmi olacaq 18 plus 3 N. Və bu ifadə bir-birinə bərabər olacaq. İndi bu tərliyi həll etsək. Neçə ildən sonra onların yaşlarının bərabər olduğunu tapa bilərik. Deməli, N-i keçirsək bu yana, olacaq 3N çıxılsın, N qalacaq 2N bərabərdir. 18-də 32-nin yanına keçirsək, 12-dən 8, 4, 14. Deməli, N bərabər 7 deyil. Cavabımız olacaq B variantı. Bu məsələnin şərtində isə deyir ki, Abbas 6 yaşında olarkən bacısının 10 yaşı var idi. Deməli, Abbasın var 6 yaşı, bacısının var bacısı 10 yaşı. Deməli, bunların yaşlarının fərqi 4-dür. Deyir ki, Abbasın indi 13 yaşı varsa, deməli, Abbas neçə il böyüyübdür? 13-dən çıxırıq 6-sını, qalır 7 yaş böyüyübdür. Bacısı ilə yaşları cəmi neçədir? Bacısının da 10 yaşı var idi, bacısı da 7 yaş böyüdü, oldu bacısının 17 yaşı. Abbasının da 13 yaşı, bunları toplayanda neçə eləyir? 30. Deməli, cavabımız olur C variantı. Burada isə deyir ki, Amil dayısından 15 yaş kiçikdir. Deməli, Amil, bir də dayı. Dayının yaşı A-dırsa, Amilin yaşı A-15-dir. 5 il sonra... Bu da 5 yaş böyüdü, bu da 5 yaş böyüdü. Onların yaşlarının cəmi 51 olacaq. Ümumi cəmi 51 olacaq. Amilin indi neçə yaşı var? Deməli, 51-dən 15, bu da 5, elə də 10. Keçdi bu tərəfə, plus 10 olur. Yəni, 15-dən 5 azalır, üstə gəl 5-dir, minus 10 olur. Minus 10 da bu tərəfə keçirəndə olur, plus 10. Bu da çıx 5. Bərabər oldu 56-ya. Və 56-nı da bölürük 2-yə düşür 2 dəfə, 16, 2-yə 8 dəfə, 28. Bizdən kimin yaşını soruşurdu? Amilin. Deməli, dayının 28 yaşı var. Amilin isə 28 çıxılsın 15. 3, bu da 1, 13 yaşı var. Deməli, cavabımız olur Y variantı. Burada isə deyir ki, dayımla qardaşımın yaşları cəmi 72-dir. Deməli, bu dayım... Bu da qardaşım. Yaşlarının cəmi 72-dir. Dayımın yaşı qardaşımın yaşından 2 dəfə çoxdur. Qardaşımın yaşı 1 hissədir, dayımın yaşı 2 bilə hissədir. Dayımın yaşının 4-də 1-i neçədir? Əvvəlcə 72-ni bölürük 3-ə, yəni bu hissələrin sayına ki, görək bunların yaşı neçədir? 7-3-ə 2 dəfə, 12-3-ə 4 dəfə. Qardaşımın 24 yaşı var, dayımın isə 48. İndi dayımın yaşının 4-də 1-də 48 bölək 4, vıraq 1, 12 olar. Deməli, cavabımız olar A variantı. Burada isə deyir ki, Miray ilə Elmirin arasındakı yaş fərqi 2-dir. Miray, bir də Elmir. Deyir ki, 5 il sonra onların yaşlarının cəmi 46 olacaq. Mirayın Elmirdən böyük olduğunu bilərək yaşını tapın. Deməli, yaşlarının fərqi 2-dirsə, həmişə də 2 olacaqdır. Və 5 il sonra da onların yaşlarının cəmi 46 olacaqsa, deməli, yaşlarının cəmi 46-dır, 5 il sonra 46 olub. Onda hal-hazırda neçədir? 46-dan çıxırıq 10, bərabər 36-dır. 36 da bir-birindən yaşlarının fərqi 2 idi. 36-dan çıxarıq 2-ni, yaşları fərqini və bölərik 2-yə. Düşür 34 bölü 2, 17. Deməli, birinin 17 yaşı var. O birinin isə 17 plus 2 bərabər 19 yaşı var.
Bizdən hansının yaşını soruşur? Mirayın Elmirdən böyük olduğunu bilərək yaşını tapın. Deməli, Mirayın onda neçə yaşı olur? 19 yaşı olur.